İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Rəhman və Rəhim olan əziz Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında müqəddəs cümə günündə dualarımla xoş gördük sizləri. Əziz inam sevərlər, bugünkü mövzumuz İslamda qibdədir. Qonağım hamımızın sevimlisi, dəyərli ilahiyyətçi, alim, ağa müəllim Hacı Bəylidir. Ağa müəllim, buyurun. Xoş gəldiniz, şərəf verdiniz. İnşallah yaxşısınız. Allah razı olsun, əyləşin. İşlər necədir? Həmd olsun Allah. Mən hər zaman deyirəm və hər canlı efirdə, hər cümə söyləyirəm ki, bir şəxsin ki, qəlbində Allahına, dininə, dövlətinə, bayrağına, şəhidinə sevgi varsa, o qəlb hər zaman fərəhlə dolar. Əlhəmdülillah, siz də həmin şəxslərdənsiniz. Mövzumuz İslamda qibdədir. Amma dünən Azərbaycan xalqı üçün, bizlər üçün çox əlamətlər olan Bakıda 6-cı beynəlxalq humanitar forum keçirildi və bu forumda dövlət başçısının xüsusi olaraq İslam həmrəyliyi ilə bağlı mesajları mən düşünürəm ki, bütün dünyaya, nəinki digər dinlərlə bağlı, Azərbaycandakı həmrəyliyin bütünlüyü ilə bağlı mesajlar bütün dünyaya bir nümunə oldu, bir çağırış oldu. Mən bununla bağlı istəyirəm ki, sizin də bir iman adamı olaraq, vətənimizin, dövlətimizin bütövlüyünə xidmət göstərən bir ilahiyyatçı olaraq sizin də fikirlərinizi almaq istəyirəm. Sonra mövzumuz qibdədir. Buyurun. Təbii, mən də bu can millətimizi böyük olan Allahın salamı ilə salamlayırım. Və niyaz edirik ki, Allah bu ölkəyə, bu vətənə daim rəhmətini indirsin. Heç bir zaman bəla bu ölkəyə gəlməsin. Allah ölkəmizin hüdudlarında bu gün, bu gecə ikən, soyuqda, qiyamətdə, səngərlərdə keşik çəkən əsgərlərimizi hifz eləsin, qorusun. Və təbii ki, qeyd elədiyiniz kimi forumda çox böyük mesajlar verildi. Azərbaycan coğrafiyası dünyanın elə bir bölgəsində yerləşir ki, buradan çıxan mesajlar, buradan verilən dəyərlər dünya çox rahat şəkildə yayılır. Həyatın içərisindən gedən mesajlardır. Və ümid edirik ki, bir gün bu gözəl mesajlarımız sadəcə dünya birliyinin gerçək mənası ilə Qarabağ adına veriləcək. Şamımızdan, Laçınımızdan, bu bayrağımızın, sürəkli bayrağımızın dalğalandığı anda, o yerlərdən verildiyi zaman bir daha millətimizin könlünün o ritmi bir də dəyişəcək. Biz də canlı efirdən bəyan edəcəyik. Rəbbimiz o günə ehsan edəcək. Qibdə, nədir İslamda qibdə? Dəyərli seyidimiz, yəni İslamın qibdə anlayışını biz araşdırdığımız zaman, bu məsələyə baxdığımız zaman, açığı bir insanlıq tarixinə tamaşa etmək, boylanmaq, bir keçmişimizə, tariximizi vərəqləmək, bir insan olmağımıza, xilqətimizə, xilqətimizdəki o nümunələrə baxmamıza ehtiyac yaranır. Bu nədən ibarətdir? Bu ki, Allah yer üzərinə ilk ailə olaraq Həzrəti Adəmi göndərib. Yəni, ilk peyğəmbərdir. Elədir. İnsanlıq bir mağaradan çıxmayıb. İnsanlığın genetik şifrəsində elm var, irfan var. Biz insanıq, biz müsəlmanıq. Allaha yaxın olan, şah damarımızdan bizə yaxın olan, Rəbbimizə yaxın olaraq yaradılmış varlıqlarıq. Tarixdən günümüzə qədər elə dövrlər olubdur ki, bu dövrlərin ərzində, əsnasında yəni çox böyük kəşflər olmayıb. Məsələn, əsrlər bundan öncə baxdığımız zaman bəzən bir əsrdə, iki əsrdə belə deyə fövqəladə hadisələr, bir kəşflər, ixtiralar ortaya çıxır. Amma çox qəribədir ki, gəldiyimiz özəliklə keçən əsrdə, 2-ci dünya müharibəsindən sonraki artıq elmin möhtəşəm bir tərəqqisi, inkişafı və yaxud texnologiyanın inkişafı və insanlığı elə bir yerə gətiribdir ki, bugün bəlkə də hər dəqiqə başında bir kəşf ortaya çıxır. Və dünən əgər belə deyək ki, 50 ildə, 100 ildə, 2 əsrdə bir çıxırdısa, bugün çox böyük bir yarışın içərisindədir.
Yəni bunu deməkdə məqsədim Qurani Kərimdə fəliyyətənə, fəsil mütənəfisun bir yarış kampaniyası var yer kürəsindəki insanlığın ön hədəfə gedənləri, bir də arxadan onları seyr edənlər var. Hə, burada bir gözəllik ortaya gəlir ki, Qurani Kərim ümumiyyətlə qibtə mövzusunu bir günah kimi təqdim deyil, tam tərsinə çox gözəl bir məziyyət kimi ortaya qoyur. Amma işin qərib tərəfi ondan ibarətdir ki, insanın içərisində yaradılmış duyğular sistemini insan çox gözəl şəkildə tənzimləməlidir. Hər hansı bir qabiliyyət, istedad insana verilibsə, insan onu gözəl şəkildə təkmilləşdirməyə çalışmalıdır. O, onun şifrəsini, kodunu çürütməməlidir. Bu baxımdan da qibtənin damarını o qədər genişləndirib də onu qısqanclıq halına gətirməmək lazımdır. Çox gözəl Çünki, başladınız, istəmirəm sözünüzü kəsəm. Amma mən bilirəm, o qədər zənglər var ki, hətta elə axıcı danışırsınız ki, mənim ruhumu belə mənəvən qidalandırırsınız. Yenə də bir məsələnin üzərinə gəldiniz ki, yenə də qibtədə niyyət önəmlidir. Qaydacaq yenə. Xanım redaktor. Axşamınız xeyir olsun, salamlayırıq. İlk tamaşaçımız Kamran bəy telefon xəttindədir. Ancaq onu telefon xəttinə gözlətdirib baş sponsorumuz haqqında məlumat vermək istəyirəm. Verilişimizin baş sponsoru Ovqat qalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız. Yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat qalbasalarına. Bu kalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan ovqat kalbasalarına. Allah razı olsun xanım redaktor. Rəbbim inam komandasına, spes televiziyasını bütövlükdə Azərbaycan xalqını, Azərbaycan dövlətini qorusun. Mən də əhdimə vəfa göstərərək ovqat haqqında doğru olanı deyirəm. Çünki ağlım kəsəndən aldığım tərbiyə düz olanı deməyi mənə təcəllə etdirdi. Ovqat şəxsən mənim və mənim timsalımda yüzlərlə, minlərlə Allahına, dininə, dövlətinə və halallığına seçim etmişlərin seçimidir. Mən də ovqatdan qidalanıram. Şəxsən bu səhər ailəcə ovqatın halal məhsullarından yeyərək vətənimizə, dövlətimizə və inam komandasına bol-bol dualar etmişəm. Çünki mən ovqatın bütün proseslərində yaxından iştirak etdiyim üçün və bildiyim üçün və səbəbkarları, rəhbərliyi şəxsən, ruhən, mənəvən tanıdığım üçün tam məsuliyyətimlə ovqatın halallığına mən özüm də zəmanət verirəm. Buyurun, xanım redaktor. Çox sağ olun. Kamran bəyin sualını eşidək. Buyurun, eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir, Kamran müəllim. Bir sual vermək istəyirdim, bilmək istəyirdim daha doğrusu. Qibtənin paxıllıqdan fərqi nədən ibarət? Təşəkkür edirik. Qibtənin paxıllıqdan fərqi. Anladım sizi, minnətdaram sizə. Təşəkkür edirəm. Buyurun. Təbii ki, insan duyğularla bəzədilmiş möhtəşəm bir varlıq, potensial bir məxluqdur. Ancaq biz qibtəni paxıllıqla müqayisə edəcəyimiz halımız olmamalıdır. Çünki bunlar başqa-başqa keyfiyyətlərdir. Biri müsbət tərəfdə dayanır, biri isə mənfi tərəfdə dayanır. Ümumiyyətlə, qibtə hissini biraz açaq ki, hörmətli dinləyicilərimiz, izləyicilərimiz üçün mövzu daha təbii ki, olabilirlər. Yox, elə tamam, mən onu ardından deyəcəkdim, dəyərli izləyicimizin sualı da sanki tamamladı bunu. Təbii ki, yəni qibtə bir insanda normal bir keyfiyyətdir. İnsan qarşısındakı insandan və yaxud da ətrafdakı adamlardan və yaxud da bayaq söylədiyimiz kimi elmdə, texnikada, texnologiyada önə çıxmış millətlərin əgər qibtəsini edirsə, nə arzuluyor? Yəni, kaş bizim də o vadilərdə, o hikmət dağlarında, o elm yamaclarında gəzmə halımız olaydı. Yəni, kaş mən də, məsələn, sevgili Peyğəmbərimizin bir hədis şərifində çox gözəl şəkildə ifadə olunur. Deyir ki, Allahın Rəsulü Aleyhisselatı, deyir ki, ləh, iki deyir, şey var ki, yəni ərəbcəsini istərdim söyləyə, amma deyir ki, iki hissə, xüsusiyyət var ki, onlarda deyir ki, qibtə olduğu zaman daha gözəl olar. Nədir o? Deyir ki, bir həsət əslində bir qibtəni söylüyor. Burada ayırır biri-birindən mövzunu Allahın Rəsulü Aleyhisselatü Vesselam. Həsət bir insanın içərisində olan gözəl duyğuları yandırıb yox edər. Bir qurt kimi insanı içərdən oyar, apar. Paxıllıq hissi də belədir. Amma qibtə hissi isə bir insana gözəllikdən başqa bir şey gətirməz. Önəmli olan odur ki, onu düzgün insan tərbiyə edə bilsin. Bu baxımdan, məsələn, bir insana, bir alimə, bir elm adamına və yaxud hər hansı bir zata, hədis-şərifdə göstərildiyi kimi ki, bir insan baxır, Allahım,
filan kəsə sən nə gözəl elm vermisən. O insan da gözəl gündüz olaraq o elmin gözəl toxumlarını insanların könlünün tarlasında əkir. Həqiqi mənası ilə ona qulaq asan 5 dəqiqə, 10 dəqiqə, yarım saat o insanı dinləyən insan təzələnir. Ruhan şahlanır. Yeni bir dünya, yeni bir aləmə sanki uçur. Bütün günahlarını tərk edir. Yəni az zaman içərisində böyük məsafələri qət edən bir alim sözünə, bir elm adamının düşüncəsinə, fikrinə vaqif olan bir insanın dünyasında böyük dəyişikliklər olur. Əksinə necə? Və Allahın Rəsulu belə insanı əslində təqdir edir. Və eyni zamanda başqa bir insanı da təqdir edir. Bu bir zəngin adamdır. Zəngin adamdır ki, bu insan da Allahın mülkünü və Rəbbimizin ona əta etdiyi nemətləri gecə gündüz insanlara paylayır. Verir, əta edir. Gecə, gündüz, o Əleyhissalamın sözü var, deyir, mən gecədə, gündüzdə, sağından, solundan, insanların görə biləcəyi, görə bilməcəyi hər yerdə. Təbii ki, bu tərbiyəni Nəbilərin sultanından, Əleyhissalatu vəssalam, sözün sultanından almışdır, Əleyhissalatu vəssalam. Və təbii ki, bu yönü ilə onlar işi ələ alıb və bizə öyrədirlər. Biz də ona görə, ya qibdə dediyimiz zaman, qibdə çox gözəl bir məziyyətdir. İnsan çalışmalıdır ki, həyatı boyu hədəflərinə çatsın. Elə insanlar var, hədəfinə çox qısa zamanda çatır və gerçək mənasında böyük addımlar ataraq hədəflərinə çatan insanlar var. Qibdə isə hissi bir paxıllıq hissi deyil. Paxıllıq hissi nədən ibarətdir? Həsəd hissi nədən ibarətdir ki, Allahın filan kəsə verdiyi mal, mülk onun əlindən getsin. Yəni, qibdəni mübarək hissi olaraq adlandıra bilərik. Bəli, qibdə hissi gözəl bir duyğu, özəl bir xüsusiyyətdir. Amma bayaq söylədiyimiz kimi, onu düzgün tərbiyə etmədiyi zaman onu insan bir qısqançılığa çevirir. Təşəkkür edirəm. Bizə çox irad bildirirlər. Niyə? Bir tərəfdən deyirlər ki, mövzunu çox əhatə edin. Bu, milyonlarla bizi sevənlərin istəyidir. Digər tərəfdən də çoxlu suallar ünvanlananda mənim suallarım niyə deyilmədi, deyilir. Amma bu qibdə ilə bağlı xanım redaktor sualı qoşmamış mən deyim. Bu yaxında Azərbaycanda fəaliyyət göstərən səfirliklərin bir diplomatı ilə mən görüşdə inanın mənə belə bir söz dedi. Adını çəkmirəm həmin ölkəni. Dedi, bizim ölkəmiz sizin ölkədən böyükdür, filandır. Əhalisi də çoxdur, nəyi də çoxdur. Dedi, amma qibdə olması Seyid Cəmal, bir məsələ var sizin üçün, sizin vətən üçün. Mən dedim, buyurun, nədən ibarətdir? Dedi, sizdə həm dinlər arası, o dediyi kimi deyirəm, həm də təriqətlər arası münasibətlər elə bir səviyyədədir ki, mən dedi, bir öz ölkəmin bir diplomatı kimi, dedi, mən qibdə edirəm. Məncə, bu da mübarək bir qibdədir. Mən də güldüm, dedim, siz bu nümunəni öz ölkənizə təras verirdin. İnsan həyatında da belədir. Əgər baxırsan ki, ağa müəllimin əxlaqı ilə, əgər o sevgili Rəsulalın əxlaqı ilə əxlaqlanıbsa, baxırsansa, buna qibdə edirsənsə, sən də onun kimi olmağa çalışacaqsan. Təşəkkür edirəm, sizə minnətdaram. Xanım redaktor. Çox sağ olun. Aygün adlı bir xanım tamaşaçımız yazır. Mən hər cümə sizin verilişə baxıram. İnan verilişindən əsl vətən və din sevgisini öyrənirəm. Mən 10-cu sinifdə oxuyuram, sinif birincisiyəm. Sinifdə əksər yoldaşlarım mənə qibdə etdikləri açıq aydın hiss olunur. Hətta mənimlə dostluqdan belə qaçırlar. Mənim 4 yaşım olanda atam Qarabağda şəhid olub. Özümə deyil, sinif yoldaşlarıma görə üzülürəm. Allah şahiddir. Allah razı olsun. Çox təsirli və duyğulu oldu. Xanım redaktor, siz də çox sağ olun ki, oxudunuz. Aygün söylədi. Demək, bir şəhid övladının sinif birincisi olması, bu bizim üçün də qürur vericidir. Və sonda da gördünüz mənə yazır. Yazır ki, mən onlar mənə baxıllıq etdikləri üçün, yəni belə deyək də, belə anladım ki, üzülür. Allah razı olsun, bizə dəyər verdiyi üçün. Mən bilirəm, ekran başında bizi izləyən yüzlərlə, minlərlə şəhid ailələri var. Çünki dünən mən ailəcə qazi və şəhid ailələri ilə bir yerdə idim. Onların bizim bir saylı proqramımız inan verilişidir, dedilər. Və bugün də bir şəhid övladının bizə yazması, bizə ayrıca bir güc verir. Buyurun, sual cavablandırın. Burada mən bir maşallah deyim bir cümlə qoyum. Maşallah, Allah razı olsun. Həm də olsun Allaha ki, özümüzə görə söyləməyək, bu verilişin də bir qibdə olması halı var artıq. Sayı çox olsun, sambalı artıq olsun, millətimizə layiq olan bu verilişlərimizin gerçək mənası ilə təsirini müəyyən illərdən sonra daha çox görəcəyik. Bəlkə də bugün hiss olunmur, görünmür. Aygün adlı şəhid qızımızın yazması belə bizim üçün nəticədir, Allah razı olsun. Bizim bugün məktəblərimiz, məktəblər dövlətin beyni sayılır. Əgər o beyinlərin içərisində birincilik yarışına çıxan evlatlarımız varsa və birinci yerə çıxdıqları kimi və ətrafında gerdə qalmışlara üzülür, kaş onlar da gələydi.
belə deyək, bir yönlə paxıllıq yox, qibtə eləyib. Onlar da bundan... Uğur budur da. Bu uğurları, bu zəfərləri, bu gözəllikləri, bu məziyyətləri kaş onlar da paylaşaydı. Bunun əndişəsini çəkə-çəkə. Böyük elmi yükün altına girmiş bir nəsilimiz var. Allah bu nəsili elə böyütsün, elə bir ruhda tərbiyə eləsin ki, amin, inşallah. Gerçək mənasıyla vətəninə, millətinə, həqiqi bayraq ruhuna, sevdasına aşını olan bir millət. Yeni bir nəsil. Şəhid övladı, Aycun qızımıza deyəcəyiniz mesajlar nədir? Nə deyəcəyik? Şəhid ailəsi, yəni atası ilə daim bir yönü ilə qurur, iftihar eləyən, qurur duyan balamız. Yəni, şəhid ölmür, şəhid verilmir, şəhidi millət qazanır. Allah razı olsun. Yəni, millətin qazandığı bir kişinin, millətin daim belə deyək, gözləri ilə baxıb da nümunə göstərəcəyi bir zatın ailəsi olmaq böyük bir şərəfdir. Və o elmdə təhsildə bu cürdə davam etsin. Çünki mən hər zaman deyirəm, bütün kəslərimiz üçün ekran başında bilirəm ki, millərlə, tələbələr, bizi şagirdlər belə izləyirlər. Elm və təhsil olmayan yerdə, siz də dəfələrlə demişsiniz, mən də demək olar hər cümə günü canlı efirdə söyləyirəm ki, əgər elm və təhsil yoxsa orada cəhalət və xurafat var. Cəhalət və xurafat olan yerdə, sözün həqiqi mənasında doğru İslam özünə yer tuta bilməyəcək. Və insan əgər doğru İslamın gətirdiyi qaydalarla, prinsiplərlə, həm baxırsınız mı şəhid övladı, deyir, 10-cu sinif söylədi, səhv etmirəmsə, 10-cu sinifdə oxuyan bir şəhidin övladı həm təhsili ilə, həm də imanı ilə yarışanlar sırasındadır. Bax, onda mükəmməl bir müsəlman və mükəmməl bir vətəndaş yetişmiş olur. Ona görə də bu cür şagirdlərimizin, tələbələrimizin sayının çox olmasını, elm və mərifətlə, əxlaqla, mənəvən silahlanmalarını Allahdan təvəqqə edirəm. Sözünüz varsa, buyurun. Çox sual var, bilirəm ona görə. Deyərsiniz yenə. Buyurun, buyurun. Təşəkkür edirik. Hal-hazırda reklam fasiləmiz var. Az sonra davam edəcək. Təşəkkür edirəm, xanım. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Ovqat qalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız, yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat qalbasalarını. Bu qalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verişimizin baş sponsoru olan Ovqat qalbasalarına və keçid alaq suallara. Buyurun. Ağdaş rayonundan zəng eləyib növbəti tamaşaçımız Ağsaqqallar Birliyinin sədridir. Eşidək sualdır. Buyurun. Buyurun, eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Verişiniz gözəldir. Mən hər cümə imkan daxilində baxıram. Çox möhtəşəm mövzulara toxunursunuz. Bu yaxınlarda birinci vitse prezidentimiz hörmətli Mehriman xanım İmam Hüseyin məscidinin açılışında iştirak elədi, oranı açdı. Sizin verilişlə əlaqədar olaraq, sizin verilişi əldə bayraq tutaraq birinci vitse prezidentimizə can sağlığı arzu edirəm ki, bu biz dindarlara böyük bir hədiyyə oldu və qoy Həzrət İmam Hüseyin Əleyhissalamın şəfaəti həmişə bu dövlətin, bu bayrağın üstündə olsun. İnşallah. Çox sağ olun. Təşəkkür edirəm, dəyərli ağsaqqalımıza təşəkkür edirəm. Sizə sağ olun, xanım redaktor, qoşduğunuz üçün. Həqiqətən də Hicri qəməri təqvimi ilə Məhərrəm ayında könüllərin sultanın sevgili Rəsulullahın sevimli nəvəsi Həzrəti Hüseynin şəhadət aydır və bu ayda Azərbaycan dövlətinin birbaşa himayəsi ilə, hətta Heydər Əliyev fondunun yardımı ilə İmam Hüseyn adını daşıyan məscid yenidən inşa oldu və birinci vitse prezident hörmətli Mehriban xanım orada açılışda özü şəxsən iştirak etdi. Bu, mən düşünürəm ki, Allah ağsaqqaldan razı olsun ki, bunu bir daha gündəmə gətirdi.
Mən düşünürəm ki, ölkədə milli mənəvi dəyərlərin, mədəni irsimizin təsbitçiliyi ilə bərabər həm də Azərbaycan dövlətinin Peyğəmbər və Əhl-i Beyt irsinin birbaşa himayəçisi olduğunun da bir daha bir sübutunu gördük. Yəni, Mehriban xanımın orada iştirak etməsi və Heydər Əliyev Fondu tərəfindən İmam Hüseyin adını daşıyan məscidin yenidən bərpa olunması. Buyurun, söz sizindir. Bəli, doğru söylürsünüz. Hər keçən gündə bir yeni nailiyyətimiz, bir yeni uğurumuz Maşallah. Özünü bürüzə verir, göstərir. Təbii ki, çətinliklər də var. İnsanlarımız artıq müəyyən çətinliklər var, arxada qalıb. Belə deyək ki, həmd olsun Allaha ki, xalqın istiqaməti haqqa doğru, ədalətə doğru. Ən böyük dərdimiz var. Təbii ki, o dərdin çözülməsi üçün əllər səmalara açılır, yalvarışlar, yaxarışlar var. Və gün o gün olsun ki, təbii ki, Mehriban xanımın belə deyək, bu gözəl işlərini, məsələn, biz Şuşamızda görək. Töfərəq məscidin yenidən inşasında. Məsələn, inşallah. Bugün analar düşünsün ki, kaş mənim qibdədir mövzumuz. Əlbəttə ki. Kaş xan kəndinə bayrağı sancan mənim oğlum olsun. Onun qibdəsinin yarışı olsun bugün. İnşallah. Laçına bayrağı sancan mənim oğlum olsun. Mənim yoldaşım olsun, mənim qardaşım olsun. Yəni, bu şuuru tərqin etmək, bu ruhu tərbiyə etmək təbii ki, bizə bugün hava və su kimi lazımdır. Çünki biz topyekun olaraq təbii ki, kökümüz çox möhkəm olan bir millətik, amma gücümüz o qədər böyük deyil. Bizə bugün, özəlliklə bu verilişin dili ilə söylüyürük, bizə bugün birlik lazımdır, vəhdət lazımdır. Bizə bugün gerçək mənası ilə qardaşlıq ruhunu şahlandırmaq lazımdır. Sağa sola işi çəkməyək. Gəlin gözəl işlərimizə, gözəl əməllərimizə, gözəl iş görən insanlarımızın yanında olaq. Allah razı Onlara olsun. Dəstək verək. Allah razı olsun. Mən də inşallah ruhu ovqatımla duyduğum və Rəbbimin diktəsi ilə anlayıram ki, əgər könüllərin sultanı və özünün cənnət gənclərinin ağası adlandırdığı İmam Hüseynin sevgisi ilə yoğrulmuş qəlb sahiblərini Rəbbim mütləq zəfərə götürəcəyinə əminəm və bu ayda da düşünürəm ki, hörmətli Mehriban xanımın İmam Hüseyin məscidinin birbaşa yenidən bərpasında göstərdiyi xidmətə Rəbbim inşallah öz dərgahında mübarək qalacaq. Mən buna əminəm və bir şeyi də mən deyirəm, siz söylədiniz Şuşanın, Laçının. Mən inanıram o fəth günündə o inam mənim ruhumla, canımla anlayıram onu mən ki, Qarabağın işğaldan azadlığı günü mütləq gələcək. Və Ali Baş Komandana da mən daima ordu ilə təmasda olan bir adam kimi deyirəm, siz bilirsiniz, daimi biz ailəcə ordumuzu ziyarət edirik cəbhə xəttində. İnanın, o qədər bir inam var ki ordumuzda və bu inam bizi Qarabağa götürəcək. Hələ orduda olmayan millərlə isimsiz qəhrəmanlarımızı hələ mən demirəm. Allah da Allah vətənimizi, dövlətimizi, ordumuzu qorusun və bu cür məscidlərimizin çoxlu sayda yenidən inşasını təkrar Qarabağda, Ağdamımızda, Şuşamızda, Laçınımızda görməyi Rəbbim bizlərə də ihsan etsin öz sonsuz kəramı ilə. Xanım redaktor. Çox sağ olun. Telefon xəttində Almaz xanım gözləyir. Eşidək sualını. Buyurun. Eşidir ya Almaz xanımı? Alo, salam. Bəli, salam. Mən sualım var idim. Çox Buyur. Maraqlıdır mənim bu sual. Kimlərə qibdə etmək olar? Təşəkkür edirik. Minnətdarıq. Çox vacibdir xanım üçün bu sual söylədi. Buyurun. Yəni biz verilişimiz başladığı zaman kainatın göz bəbəyinin gözəl bir hədisini xatırladıq ki, iki qrup insan var ki, onlara qibdə edilir. Biri kimdir, biri kimdir? Biri elm adamıdır. Elmə yön vermiş, bütün qəlbi ilə elm dəryasına yönəlmiş, o inciləri tapan, hər keçən addımda daha çox dərinləşən, daha çox dərinləşən, hər dərinləşdiyi zamanda Rəbbə istiğfarı ilə, tövbəsi ilə kibir, təkəbbür, böyüklük yox, yaxınlığı dadan, onun ləzzətini alan, elmin ləzzətini insanlığın dodağına çəkən,
onun bayıldan, kaymaktan şirin olduğunu anladan bir elm adamının təbii ki qibtəsidirlər. Nəbilərin sultanı aleyhissalatü vesselam başqa bir qibtə kərvanını da anladır. Orada mal mülk sahibi olan insanlar var. Allah zənginləşdirib böyük bir imtihanın içərisindədir. O da gecə gündüzünü, o böyük zənginliyini Allah yolunda xərclər. Bax, bayaqları söylədik, məscidlər inşa edilir. Biz bir tərəfdən ola bilsin, elə insanımız var, belə deyək, həqiqətən olur. Deyə bir məscid açıldığı əvəzinə kaş bir universitet açılaydı. Bəli. Bu sözü də söyləyənlər var. Bəli. Amma hörmətli qardaşım. Üzrünüm, bundan öncə də onu da gündəmə gətirək ki, İlahiyyət Universiteti institutu yaradıldı, ölkə başçısının birbaşa Sərən Cami ilə ölkənin dini mühitinə yeni bir nəfəs gətirildi. Yəni onun paralelində bu işlər də gedir, bu da böyük bir uğurdur, bu faktdır. Buyurun, sözünüzə davam edin. Bugün bir tərəfdən ölkəmizin coğrafiyalarında inşa edilən böyük məscidlərimizin insanlarımıza qazandırdıqları çox böyük dəyərlər var. Digər tərəfdən də elm ocaqları olan universitetlərimizin inşa edildiyi halı ilə onların da bu nəsilə verdiyi böyük dəyərlər var. Çoxdur. Əslində, biri insanın qəlbini, biri də insanın zihnini yoğurur. Əslində. Bu iki memarı biri-birindən ayırmaq olmaz. Bunlar biri təlimi, biri də tərbiyəni edir əslində. Biz din adamı, dünya adamı deyib insanlarımızı bölməyək. Elədir. Bütün bunlar bizim mənəvi irsimizi təbliğ edən, maddi irsimizi təbliğ edən məkanlar, mərkəzlərdir. Buna görə əslində, bunların sayının çoxalması, amma sadəcə sambalsız qalmaması. Çünki bəyək hörmətli ağsaqqalımız bir cümlə də söylədi, Həzrəti İmam Hüseyin ə.səlamın şəfayəti. Elədir. Bu, balaca bir kəlmə deyil, çox böyük bir kəlmə. Allah razı olsun ağsaqqaldan. İmamın şəfayətini haqq etmək. Bir yönü ilə belə deyək, Allahın yardımını haqq edən bir millət var. İnsan otuduğu yerin haqqını verər. Təşəkkür edirəm, ağam əlim. Belə deyək, təmənnamız aləmlərin Rəbbindən olsun ki, elm və ədəb mərkəzlərimiz sayı çoxalsın, vətənimiz və dövlətimiz üçün xeyrə mübarək bir səbəbə çevrilsin. Təmənnamız belə olsun, çünki cümə günündə mələklərin Rəbbə götürəcəyi bir məqamdayıq. Belə dua edəriksə, İnşallah dualarımız hasil olar. Hamı redaktor. Çox sağ olun. Elza xanım adlı tamaşaçımız yazır ki, bir tanışım var, heç bir yerdə işləmir. Buna cəhd belə göstətmir. Ancaq bütün günü onun bunun paxıllığını çəkir. Açıqca yanımızda da danışır. Beləsinin son aqibəti nədir? Allah razı olsun Elza xanım adlı izləyicimizdən. Bu da maraqlı bir sualdır. Həqiqətən də insanlar var. Heç bir işləməklə bağlı mücadilə vermir, heç bir yerə hətta müraciət belə etmir. Hətta deyir, mən ali təhsilliyəm, heç dövlət qulluğuna da getmir, imtihan verməyə, CV-sini heç arasa göndərmir, amma o izləyicimiz gözəldir, söylədi. Amma hər kəsin hesabını sanki aparır. Mən özüm də şahidəm belə insanlara. Nədir aqibəti İslamda belə insanların ahirətdə? Yəni, onun bunu söhbətini aparır, deyir, qodusunu edir. Bəlkə də o insanın şəxsində çoxlarını, belə deyək, təbir edəcəyimiz, ifadə edəcəyimiz bir məqamdır bu. Həqiqi mənası ilə toplumda iş görməyən, faydalı əməllə məşğul olmayan insanlar həmişə dedikodu yayan adamlar olur. Ən çox narazı adamlar o insanlardır. Əgər baxsanız, diqqət etirsəniz, faydalı bir əmsalı yox işin içərisində. Hansı ki, insan üçün boş vaxtın varsa, əlində Quranın var, önündə səccadən var, bu millətə dua elə. Niyə millətin, bağışlarsız, nöqsanlı qüsuru tərəfində elə dilə gətirib böyütməkdənsə, gözəl, o qədər gözəl iş görən insanlarımız var. Gəlin onları yayaq. Gəlin xeyrin toxumlarını əkək, səpək. Nifaqın deyil. Onunla, bəli. Çünki şər iş elə bir şeydir ki, məsələn, nə var bir evi yandırmağa? İnsan götürər bir kibritin evi yandırar. Amma bir evi tikmək nə qədər zəhmətli bir işdir. Doğrudur. İnsan ona görə yıxmağa bir yönü ilə nəfsinə görə meyilli olur, iblisə görə meyilli olur. Aqibəti nə olacaq? Qorxuludur. Çünki söz daşıyan, insanların haqqına girən və durduqları yerdə burada o adamların, bəli, gerçəkdən durduqları yerdə belə onların mənfi xüsusiyyətlərini insanlara çatdıran, yayan, onların belə deyək, mənfi imicini formalaşdırmağa təbliğat aparan adamlar böyük bir boşluğun içərisindədir. Ahirətdə onların son aqibəti nədir? Allah qorusun, ahirətdə cəhənnəm deyilən bir yurt var. Bəli.
Qayəsini Allah onun üçün yaradıb ki, təmizləmə yeridir. Əgər bir insanın içərisində iman varsa, o iman təmizə çıxana qədər bütün cəza veriləcək. Allah qorusun. Və bir tərəfdən də bir gözəl cənnəti Rəbbimiz qurub. Gəlin biz insanlarımızı cənnətə yönəldək. Seçim qulun özünə məxsusdur. Aydır, bəli. Təşəkkür edirəm sizə, minnətdaram. Xanım redaktor. Çox sağ olun. Çox 9 yaşlı bir tamaşaçımız zəng eləyib, İbrahim Xəlil. Gəlin onun sualını eşidək. Maşallah. Buyurun. Eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Qitbə edən insanın xüsusiyyətləri necədir? Allah razı olsun. Allah İbrahim Xəlilləri qorusun. Onun timsalında bütün Azərbaycan körpələrini qorusun. Rəbbim onları elm və təhsil və ədəblə silahlananlardan qərar versin inşallah. Buyurun. Əslində, bax, inan verilişi budur. Bəli, biz o balamızla bir məktəb çərçivəsində görüşmüş olsaydıq, biraz cümlələrimizi başqa cür qurardıq, amma buradan səsləndirmə tonumuz biraz başqa cür olmalıdır. Buyurun. Əslində, hansı insana hansı məziyyəti daşıyır, yəni hansı xüsusiyyətləri daşıyır, hansı keyfiyyətləri daşıyır o insanlar? İnsan elə bir uca varlıqdır ki, o uca işlərlə məşğul olduğu zaman yüksəlir, qibdiyə layiqdir. İnsan eyni yönü ilə elə bir varlıqdır ki, mənfi işlərlə məşğul olduğu zaman batır, geçək yönü ilə. Pisliklərə. Bəli. Dünyanın ən vəhşi heyvanını törədə bilməyəcəyi vəhşili insan törədə bilir. Bunun bir nömrəli yönü elmlə bağlıdır. Bəli, deyərsiniz, nə elm? Elə İslamın əlində tutduğu elm bu elmdir. O elmdir ki, o elmdir ki, hörmətli seyidimiz, bugün o neytron bombalarını, o hidrogen bombalarını düzəldən insan çoban deyil, alimdir. Elədir. İslam alimi, Allahından qorxan, qəbirdən, bərzəxtdən qorxan, ahirətdən qorxan İslam alimləri o bombaları qərb dünyasından çox öncə kəşf etmişdilər. Amma onu düzətmədilər. Çünki onun dəhşətini görürdülər. Allahdan qorxduqları üçün onu örtbastır eləməyə çalışdılar. Eyni işləyinlərdən 50 il, 100 il qabağa atomun zərrəsinin bağrını çartladan İslam alimlərini tanıyırıq. Evet. Amma getmədilər. Baxın, qibdə olunacaq alimlər bu alimlərdir ki, insanlığın insani dəyərlərini qorumağa çalışan, bugün böyük bir dünyada yaşamırıq. Bu dünya, yaşadığımız dünya kainatdan asılmış bir beşikdir. Onun mənəvi ipi Qurandır. Quran o zirvədən səslənir. Fəinə təzhəbun. Ey insanlıq, haraya gedirsiniz? Səslənir. Rəbbimiz Quranın dili ilə səslənir. Əslində qibdə olunacaq insan hansı insandır? Quran ölkəsinin 114 şəhərini gecə-gündüz ziyarət edən, Yasinindən ta Quran şəhərinin qapısı olan Fatihəsinə qədər gələn, İxlasa qədər gələn, İxlasla çıxan, Məvzətəyn deyilən suallar, o surələri oxuyan, onun suyunu ruhuna içizdirən insan. Təşəkkür edirəm, ağam əlim. Mən də Allah sizdən razı olsun, çox mükəmməl bir cavab oldu. Amma mən də istəyərəm ki, İbrahim Xəlildir söylədi. Bəli, İbrahim Xəlil. İbrahim Xəlildə söylədiyim ki, əziz övlad, günümüzdə, yəni dini və milli kimliyin vəhdətini yaşayan bir mənəviyyat və elm adamı olaraq deyirəm, ağa müəllim sözlərinə qarşısında mən də razılaşıram və mükəmməl bir cavab olduğunu bildirirəm. Əlavə olaraq söyləyirəm ki, icazənizlə, Allahına, dininə, dövlətinə, bayrağına, şəhidinə, elminə könül verən hər hansı bir şəxs, istəyirsən yaşda körpəmiz olsun, gənc olsun, onların istiqlalı var, onlar Allah dərgahında da, cəmiyyət, insanlar qarşısında da ən uca olanlardır. Təmənnamız belə olsun inşallah. Xanım redaktor. Çox sağ olun, hal-hazırda qısa reklam fasiləmiz var, az sonra davam eləyəcəyik. Minnətdarım. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamdan
Reklamlar bitdi, buyurun. Verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Ovqat qalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq ovqat yarada bilər. Sizin ovqatınız yetər ki, dadasız. Bundan sonra yalnız ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan ovqat qalbasalarına. Bu qalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verişimizin baş sponsoru olan Ovqat qalbasalarına. Buyur. Və keçid alaq tamaşaçı suallarına. Eşidirik. Telefon xəttində olan tamaşaçımızı eşidirik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mənim seyidlərə, ümumiyyətlə din adamların hamısına hörmətim var. Mən həmişə qiftə eləmişəm hacca gedənlərə, ziyarətgahlara gedənlərə. Bir arzum olub ki, həmişə mən də ziyarətgaha gedərdim. Mən də gedərdim məsələn İranda, nə bilim, Məkkədə, Məkkə mədəniyyətə getmək mənim arzum olubdur. Bunu gedənlərə paxıllıq kimi yox, yəni qıbdə eləmişəm də, xoşum gəlir, istəmişəm ki, mən də gedim. Bunu nə mənə verir, bax qadana, mən onu bilmək istəyirəm. Görüm ki, nə mənə verir, paxıllıq mı, yoxsa qıbdə eləmək, yəni onlar gedir, mən də getmək istəyirəm, mən də Allahın yolunu qısaqmaq istəyirəm. Buna nə qiymət vermək olar? Allah razı olsun, niyyətləri bilən Rəbbimizdir. Allah o mübarək yerlərin ziyarətini sonsuz mərhəməti ilə sizlərə də ehsan edər inşallah. Buyurun. Təbii ki, insanın qəlbi... Səmimi bir sualdır. İnsanın qəlbi əslində imanın sarayı. Yəni, əgər iman günəşi bir insanın o könül səmasında doğarsa, fəcrin bağrında günəş parladığı kimi, o da orada varlığını hiss etdirərsə, həqiqin mənasıyla insanın bütün qaranlıq dünyası nura boyanır. İnşallah. Allah qorusun ki, bir insanın imandan nəsibi yoxdur. Qaranlıq dünyanın insanıdır. Ola bilər insanların gözündə, könlündə böyük görünsün, amma haqqın dərgahında çox kiçik insandır o. Allah üçün işıqlı insanlar, nurlu insanlar dəyərlidir. Necə ki, yer üzündən biz səmalara baxırıq. Səmadakı ulduzlar necə parlayır, yer üzünə gözəlliklər nəqş edirsə, eyni ilə də səma əhlindən yerə baxan, yerdə Quran oxuyan, qəlbində işıq, nuru, imanı olan insanlar da o kainat əhlinə elə şəkildə görməlilər. Gələk sualımızın cavabına ki, həqiqətən Allah görür dünyadakı bütün insanlar, çünki özü yaradıb. Qara rəngli, dərli olanı da, ağ olanı da, sarısını da, uzun boy olanı da, balaca boy olanı da, şimalın da, cənubun da, qərbin də, şərqin də. Sahib odur. İnsanların xaliqi Allahdır, Cəllə Cəlaluhu. Biz içimizdə nə duyğular daşıyırıq, hansını bəsləyirik? Əgər qibdə hissimiz varsa ki, inşallah bir ananın fəryadıdır. Məkkəni, insanlığın anasını gözləri ilə görsün. Bunun izdirabı ilə yaşayıb durur. Ora gedən insanlara da qayıdıb arxasınca boylanır. Allahım, kaş mənim də imkanım olaydı, mən də gedəydim. Deyirsə və gələn insanların da qarşısında gedib Allah həccinizi qəbul etsin. Həccukumul məbrur deyir o. Həcciniz məbrur olsun. Allah qəbul etsin. Deyir və bir də niyyətlənir ki, Allahım növbəti il, Allahım növbəti il. Amma həyat hər kəsə... Allah arzusunda olanlara qismət etsin. Amin. Təmənnamız belə olsun. Ona görə bu paxıllıq hissi deyil. Gözəl bir his, mübarək gözəl bir duyğudur. Bunu qorumaq, hiss eləmək, hifz eləmək, mühafizə eləmək, təbii ki, o bayaq söylədiyimiz o iman sarayına layiq olan bir dəyərdir, onu orada qoruyur. Minnətdaram. Quran-ı Kərimdə uza Allah özü buyurur ki, gizlinləri bilən odur. Allah Taala könlümüzdəki bütün gizlinləri bilir. Siz öncə söylədiniz. O necə Quran-ı Kərimdə buyurur ki, o sizə şah damarınızdan da yaxındır. Əgər o bizə şah damarımızdan da yaxındırsa, bizim təvəqqəmiz, niyazımız da onun dərgahında gecəyə ilə, tezi ilə qəbul olacaq. Ən doğru və yetərli olan isə niyyətimiz xalis olsun. Amin inşallah. Əgər bir niyyətdə Allahımıza, öncə söylədik dinimizə, dövlətimizə, bayrağımıza, şəhidimizə sevgimiz davamlı və israrlıdırsa, məncə yolumuz da açıq olacaq inşallah. Təmənnamız belə olsun, təvəqq edirik. Buyurun, xanım redaktor. Çox sağ olun. Sənani Bayram adlı tamaşaçımız belə bir sual ünvanlayıb. Uca dinimiz olan İslamda qibdənin yeri nədir? Təşəkkür edirik. Buyurun. Qibdənin yeri zirvə. Ahirətdəki inşallah yeri də əgər nəsib olarsa cənnət olacaq. Nə gözəl. Qibdə damarını genişləndirək, amma qısqançlığa çevirməyək. Onu böyüdək, amma heç bir zaman onu
haram çizgisine yönetmeyek. Temiz bir kıptemiz olsun. Yani söylediğimiz gibi kıpte başkalarında olan nimetlerin elinden alınması heset kimi değil. Kıpte tam tersine Allah'ım onlara daha çok nasip eyle. Ama eynisini de mene nasip eyle. Hissi duygusudur. Ne güzel duygudur. Ne güzel bir histi bu. Çok güzel, mükemmel bir cevap. Hanım redaktor, vaxtımız var mı? Vaxtımız var, hələ çoxdur vaxtımız. Buyur. Maşallah, bərəkətli olsun. Buyurun. Yenə tamaşaçımız telefon xəttində var, eşidək sualını. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sualım belədir ki, Üsvətül Həsənə ayəti ilə qiftənin bağlılığı varmı? Maraqlıdır, buyurun, eşidiniz. Yəni, Quran-ı Kerimdə belə bir ifadə var. Üsvətün Həsənə, gözəl bir nümunə. Bəli. Gözəl nümunə kimdə aiddir? Təbii ki, bütün nəbilərin ən müsbət keyfiyyətlərin, əslində nəbilərdə müsbət keyfiyyət olar. Bütün peyğəmbərlərin hamısına aid olan bütün mənəvi dəyərlərin toplusunu Allah nəbilər sultanına verib. Onların bütün elmini Allah rəsuluna əta edib. Onların bütün əxlaqı gözəlliklərini Allah rəsuluna verib. Onların bütün zahiri gözəlliklərini Allah rəsuluna verib. Bütün o güclərini, mənəvi güclərini Allah Resulunda toplayıb. Nüvə odur. Çünki nəbilər öz şəcərəsini Həzrət Adəmlə deyil, Həzrəti Xatəmlə tanıyır. Usvetül Həsənə ilə tanıyır. Siz belə danışırsanız, bir də baxacaqsınız ki, təkfirçi biri götürüb deyəcək ki, sevgili Resulullah 1400 il bundan öncə vardı, amma ondan da öncə yaradılmışlar vardı. Bax, bir qrup insanlar var ki, üzr istəyirəm, siz bu veriliş ərsiyə gəldiyi ilk gündə, 3 il bundan öncə canlı efirdə bərabər idik. Allah dövlətimizi mühafizə etsin, Space televiziyasını qorusun. Bizlər üçün şərait yaratdılar. İslamın doğru həqiqətlərini insanlarımıza olduğu kimi çatdırmaq üçün bütün görüşlərdə olan mənəvi dəyərlərlə silahlanmış ekspertlərimizi dəvət etdik. Bəzən bir də baxırsan ki, biz fərq eləmir biz hansı görüşdə olan insandır, hansı fikri deyir. Amma bütövlükdə Quran-ı Kərimə dayanır. Onun əxlaqı ilə mənəvən silahlanmış insanların biz fikirlərinə daha çox önəm veririk. Çünki onun söylədikləri Quran-ı Kərimlə üst-üstə düşür. Amma bir də baxırsan ki, birisi nəsibini, dərsini kimdən alıb, mən bilmirəm. Nələrəsə, hansısa donu geyindirməyə çalışır. Hətta inamın poşqutusuna, admin mənə göstərdi, özüm oxudum. Məni belə təhdid edir. Mən Seyid Camal Əzim bəyəndə təhdid edir xidmətimizdən dolayı. Bax, bu cür insanlara, bu məncə qibdə deyil, bunun adı nədirsə, bunun adını siz qoyun. Buyurun, söz sizindir. Dəyərli Seyidimiz, təbii bu cür baxış bulandırmağa çalışan, işin içərisində girib iman xəttində insanları aldatmağa aid olan cümlələrə bu millət ac deyil. Onlar bizdən çox arxada qaldı. Artıq bu millət yolun istiqamətini bilmiş. Gerçək mənada həmd olsun Allaha ki, öz dəyərlərinə sadiq bir xalqdır. Ancaq dediyiniz kimi, bəzi insanları çaşdıra biləcək adamlar var. Bəzən o Quran-ı Kərimdə bir ayədə Rəbbimiz söylür ki, deyir, İblis haqq yolun içərisinə gələr, haqq yolda, müstəqim yolda. Çünki onun hücumu bilirsiniz, sağdan gəlir, soldan gəlir, önündən gəlir. Quran söylüyor, arxadan hücuma gəlir və insanı batırmaq istəyir. İnsanı qərq etmək istəyir. Bəzən 60 il ibadət etmiş bir insanı dilinə gətirir, bir minnət duyğusunu. Allah korusun. İstəyir ki, onu bulaşdırsın. Bütün o 60 illi ibadətini yox eləsin. Bu şeytan üçün zəfərdir, qələbədir. Və eyni şeyin başqa bir formasını nədə görürük? Görürük ki, haqq yola gəlmiş, o yolun cizgisində durub. Doğrudur, o yoldadır. Amma tərsinə oturub. Əhsən. Gələn insanları yoldan azdırır, dindən soyudur. Həzrət Muhammed Mustafa'ya olan sevgisini azaldır. Qurana olan bağlarını kəsir. Və özünün də xəbəri yoxdur ki, əslində bütpərəst bir şuuru ortaya qoyur. Yaxşı iş görmək, bilmirək, niyyətində varmı, yoxmu? Belə insanlar əslində inanın bir bütpərəst şuurunu ortaya qoymaqdan başqa bir şey deyil. Minnətdaram sizə. Tamam. Məncə bəs edər, üzr istəyirəm dönə-dönə. Xanım redaktor. Çox sağ olun. Telefon xəttində Tahirə xanım gözləyir. İçidəyi sualdır. Buyurun. Eşidirik bacım. Alo, axşamınız xeyir olsun. Axşamınız xeyir bacım. Salam deyirəm. Və aleyküm əsalam. Cüməniz mübarək olsun. Sizinlə bərabər bacım. Cüməniz də dursun, çox sağ olun. Seyid, belə bir sualım vardı. Bəzən deyirlər ki, filankəsə yaxşı mənada mən qiftə eləyirəm. Bəli. Maraqlıdır. Bu sözün mənası yaxşı pis olurmu?
Təşəkkür edirik sizə. Allah sizdən razı olsun. Bizlərə verdiyiniz dəyər üçün var olun. Buyurun. Sizin də bir neçə dəfə təqribən bu suala biz yanaşdıq. Bəlkə də tam belə sıfır nöqtəsinə vura bilmədiyimizdən dolayı yenə belə suallar gəlir. Qibtə hissi möhtəşəm bir gözəl hissdir. Gözəl bir duyğudur. Allah onu insanın içərisində yaradıb, var edib. Həyatımız boyu bizə lazım olacaq bir hissdir bu. Həyatımız boyu bizə lazım olacaq bir duyğudur bu. Bunu daim gözəl tərbiyə eləmək bizə xeyir gətirəcək, bizə davamlı olaraq mənəvi mənfəət verəcəkdir. Və eyni zamanda maddi tərəqqi baxımından da bir insan önə getmiş, qabağa getmiş, tərəqqi etmiş bir insanın, bayaq söylədik hətta önə çıxmış millətlərin tərəqqisini görüb döydüyümüz zaman Allahım bizə də nəsib elə o yerlərə, o yurtlara, o yüksəklərə, o məqamlara çıxmağı. Amma bu bir insanın şəxsi məqam sevgisinə çevrilməməlidir. Mənfəət sevgisinə çevrilməməlidir. Yəni, bu duyğu çox müqəddəs bir duyğudur. Bəzən iblis bu müqəddəsliyi insandan alır, onu kirləndirə bilir. Onu istismar etməməliyik. Eləməməliyik, bəli. Ona düzgün yanaşmalıyıq ki, bu his məndə paxıllıq hissinə çevrilir yoxsa yox. Bayaqdan özür istəyirəm, qonşum haqqında gözəl şeylər düşünürdüm. Dua edirdim ki, Allahım, qonşuma bizim bölgələrin insanları var deyir, iki inək ver, üç inək ver, filan belə. Mal ver, mülk ver, bərəkət ver. Bir də görür ki, həqiqətən mal mülk verib. Qonşunun mal mülkü çoxdur. İndi də görüm, dua edə bilirsəm, daha da artır. Onu, özür istəyirəm, onu 5-ə, 10-a, 15-ə qaldır, artır. İçindən gəlirmi bu dualar? Əgər içindən bu dualar gəlmirsə, deməli sənin içərindəki mübarək duyğu artıq ölür, çökür. Onu diriltmək lazım. Belələri yaşayarkən dəfinsiz və kəfənsiz ölüyə bənzəyir. Mənim bir köşə yazımda vardı vaxtı ilə. Belə bir söz söyləyeyim. Qonşusan və bir blokda üç qapı var. İki gündən bir evin xanımı yuyur, təmizləyir. Bir ayda, yox, üç ayda bir kərə bu şəxslərdən heç biri bu təmizliyə rəyət etmir, yardım etmir. Heç bəzən də salam belə vermir. Bu da mı qibt ediləsidir, yoxsa yox? Belə bir faktı bilirəm, ona görə söyləyirəm. Yəni, əslində, qonşuluq haqqı var. Bəli. Qonşuluq hüququ var. Əgər qonşular dediyiniz kimi biri bu işi davamlı olaraq görürsə, bəli, o bir qonşu artıq bunu özünə olacaq bir xidmət, adiləşmiş bir hal kimi görür, tək bir dəfə özü qolunu çirməyib o işi görsə, o işin nə qədər bir gözəl olduğunu fərqinə varar. Amma neyiniz, hörmətli seyidiniz, gerçəkdən bəzi insanlar var, gözəllikdən məhrumdur. Gözəlliyi görə bilmir. Rəbbimizin cəmal ismində belə daim tikan axtarır. Aparasan onu cənnətin içərisində qoyasan, cənnət güllərinin arasında axtaracaq görüm. İstədiyim cavab aldım. Yaxşı ki, varsınız. Çünki mənim özümün tez-tez rast gəldiyim bir fakt idi. Ona görə istədim ki, başqaları da bundan ibrət götürsün. Xanım redaktor. Çox sağ olun. Hal-hazırda qısa reklam fasiləmiz var. Az sonra davam edəcək. Təşəkkür edirəm. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Ovqat kalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız. Yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat kalbasalarını. Bu kalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Ovqat kalbasalarına. Buyurun. Və Keçi Dalaq bizə ünvanlanan suallara Sevinç Şərurlu adlı tamaşaçımız yazır ki, salam olsun İnam heyətinə. Dini dəyərlərə sahiblənən bir mömin şəxsin həsəd və paxıllıqdan uzaq dura bilməməsi etiqadın zəifliyindən deyilmi? Allah razı olsun Sevinç adlı izləyicimizdən. Çox mükəmməl bir sualdır. Buyurun.
Əlbəttə ki, etiqadın zəifliyinə. Təbii ki, bəzən insanlarımız namaz qılan, Quran oxuyan, həccə gedən, ziyarətlərə gedən adamdan açığı birdən-birə çox şey gözləyirlər. Yəsa bilir ki, bu adam namaz qılırsa, artıq Quran oxuyursa... Onu ayna bilir, ona görə. Hə, yəni, ondan çox şey gözləyir. Yəni, bəzən də gözlədiyi şeylər olmadığı zaman da gerçəkdən bir mənəvi çöküntü altında əzilir. Peşmançılıq hissi. Hə, yəni, belə insanlarımız var. Ona görə, ümumiyyətlə, dindar insan elə hər namaz qılan adama deyilməz. Hər Quran oxuyan adam dindar adam olmur. Ümumiyyətlə, Quranın, belə deyək, o həyat iksirini ruhuna içizdirərək yaşayan, yəni Quranı həyatında tətbiq etməyə çalışan bir insan. O, əxlaqı ilə tərbiyələnən. Bəli, möhtəşəm, o Quran əxlaqı ilə yaşayan, onun havası ilə, rüzgarı ilə, varlığını ona, belə deyək, borçlu olduğunu bilən bir insan. Yəni, bütün həyatının Allaha borçlu olduğunu bilən insan da dindar insan. Yəni, bu cür insanlar daha fərqli bir xarakteri sərgiləyirlər. Ancaq eyni zamanda da təbii görür ki, insanlar arasında namaz da qılır, həccə də gedir, o işi də görür, bu işi də görür. Amma elə bir mənfi xüsusiyyət var ki, məsələn, həsəd bəyək adını çəkdi, həsəd eləmək. Həsəd eləmək kainatdakı Rəbbimizin rəzzaq isminə qarşı üsyan deməkdir. Hətta. Ona üsyandır. Yəni, gerçəkdən ona üsyandır. Çünki o təqsimatı eləyən, o bölgünü eləyən Allahdır, Cəllə Cəlaluhu. Bu insan da o bölgüyə qarşı çıxan insandır. O ilahi bölgüyə qarşı çıxıb. İşin bir tərəfi odur ki, bəlkə də bir insan ədaləti istəyər. Üzrəsən, bu üsyana bərabər demək yoxsa? Üsyan eləyir bu insan, açıq üsyandır. Yəni, həsədə tutulmuş bir adam ki, Allahım, bu insanda niyə bu elm var? Bu insanda niyə bu gözəllik var? Bu insanda niyə bu ağıl var? Bu insanda niyə bu mal var? Bu insanda niyə bu gözəllik var? Ya Allah bu insanlara gözəllik də verib, özəllik də verib, mal da verib, elm də verib, mülk də verib. Bölən verən o. Mülk onun o veribdir. Sənə də verdikləri var. Sən sənə verilənin şükürünü etmirsən ki, hələ əlavə də bir şeylər istəyirsən, onun da həsədini eləyirsən. Bilmirsənmi çox nemətin əslində çox da bəlası var? Belədir. Çox hesabı var. Ona görə insan bir yönü ilə özünə şükür etməyi bacarmalıdır ki, Allahım, sən mənə o qədər şey vermirsən. O, böyük Allah dostlarından birisindən soruşurlar ki, Abdülqadir Geylani həzrətlərindən ki, hər vəlinin böyük bir deyər şeyi olubdur yəni. Bir addım olub, bir kəraməti olub. Sənin kəramətini heç biz görmürük. O da durur, gedir 5 metr o tərəfə qayıdıb gəlir. Deyir, bundan böyük kəramət varmı? İnsan xəstəliyə düçar olduğu zaman, xəstəliyin pəncəsi altında əzilir, sağlamlığın nə olduğunu bilir. Sadəcə bir nəfəs almaq, normal oturmaq, normal uzanmaq bağışlarsınız üzrə millətimizdən. Elədir. Yəni, normal oturub durmaq, normal yemək, sonrası filanı, bütün bunlar hamısı Allahın verdiyi nemətlərdir. Allah sizdən razı olsun. Əgər bir yaradılmış qul nemətlərin sahibinə şükür etmək ədəbini özünə, həyatına, ruhuna, mənəviyyatına transfer edə bilməyibsə, təbii ki, bunun etiqadı yoxdur. Məncə, ən doğrusu budur, eləmə? Təbii ki, o, İslamın bütün gözəlliklərinin yanında bir ədəb var, ədəb. Ədəbdən məhrumdursa insan, əxlaqdan məhrumdursa. Çünki İslam ağacının meyvəsi əxlaqdır. Onun kökü əqidə, şəriət o ağacın gövdəsi, əxlaq isə meyvəsidir. Tünlüyüdür. Təşəkkür edirəm sizə, minnətdaram. Xanım redaktor. Çox sağ olun. Yenə telefon xəttinə tamaşaçımız gözləyir. Eşidək sualını, buyurun. Eşidirik sizi. Eşidirik sizi. Buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sualım budur. Mənim həyatımda mənə ən çox dəstək olan bir insandır. Türk vətəndaşıdır, xanımdır. Şirkət Azərbaycana gətirən, yəni mən onun yanında çalışıram. Bəli. Təbii ki, valideynlərimiz var. Valideynimiz bizi dünyaya gətirib. Sonsuz dərəcədə onları borcundan çıxa bilmərik. Amma ikinci bir insan, həyatımı dəyişən bir insan odur. Hər zaman mən ona deyirəm ki, mən sizə həddən artıq qibdə edirəm də. O qədər qibdə edirəm ki, sizə. Yəni, həyatımı sizə belə boşlayan, nələr desəz keçərəm də ondan. Amma bəzi zaman görürəm ki, hissiyanlar xoşu gəlmir o sözdən ki, niyə sən mənə hər zaman bu söz deyirsən ki, mən sənə qibdə edirəm. Amma onun atası da hafızdır, yəni türk vətəndaşıdır, hafızdır, onlar İstanbulda yaşayırlar. Bəli. Əgər bu pis sözdürmü ki, mən ona o söz deyirəm ki, həmişə mən sizə qibdə edirəm, ağlayıram həmişə ki, yəni o qədər aşıqıyam da, dinin aşıqıyam. Təşəkkür edirəm. Bunu bilmək istəyirəm ki, yəni mən pis mi deyirəm o sözü ona, xanıma, xoşu gəlmirmi? Yəni Allah acıq gedə bilərmi ki, mən o sözü ona deyirəm. Təşəkkür edirik, Allah sizdən razı olsun. Allah o cür xeyir sevər iş adamlarından da razı olsun. Buyurun.
Mən də çox zaman tərifləyəndə baş sponsorumuz, Ovqatın rəhbəri, dəyərli Anar müəllim mənə zəng edir, dəfələrlə olub. Seyidim, biz sizi böyük sayırıq, filan edirik. Sponsor deyilir, deyir, yetər, o qədər də şey yetməyin. Sonra deyir, siz üzərinizə ağırlıq götürürsünüz, deyir, deməyin. Bəzən sadə, əməli salih insanlar, iş adamları içərisində təbii ki, bəziləri, yəni etiqad sahibləri, məncə burada biraz Allaha qulluq timsalında deyirlər demə. Mən belə bunu anlayıram ancaq. Buyurun. Söz gözəldir. Yəni, qibtə edirəm sözü çox gözəl bir sözdür. Yəni, gözəl insanlara əslində deyilə biləcək bir ifadədir. Ancaq bəzən söz dediyimiz insanlar həqiqi mənası ilə bir gözəlliyə sahib olurlar. Bəyək, mən əslində onu vurgulamaq istəyirəm, məsələn, zaman çatmadı. Allah Həzrət Adəmə də elm verdi, İblisə də elm verdi. Həzrət Adəm elmdən dolayı tövbə etdi, haqqa yönəldi, İblis dikbaşlıq elədi. İnsana Allah neymət verir. Əgər babamızın yolun gedəcək isə Həzrət Adəmin yolun. Biz bir peyğəmbər evlatlarıyıq, unutmayaq onu. Onda tövbəmiz, zikrimiz yanımızdadır. Yox, Allah qorusun, dikbaşlıq, kibir, təkəbbür varsa bizdə, onda biz babamızın yolundan çıxmışıq. İnsanlığımızı itirərik. Allah qorusun, bu bizi yıxar. Yıxdığımız şeydə bizi ayağa qaldıracaq ikinci bir güc olmayacaq. Xanıma tövsiyəniz nədir? Tövsiyəmiz nədən ibarətdir? Bəzi insanlar var ki, onlar təvazükar insanlardır. İnanın, onlara deyəndə ki, mən sənə qibtə edirəm sözünə, bu ağlına, onlar çox utanırlar Allahdan. Çünki bilirlər ki, bu şeyi onlara əta edən Allahdır. O neymətin də onlardan getməsini istəmirlər. Bir kibirə çevrilməsin. Çünki insan nəfs daşıyır. Bəzən insana nəfsini xoş gələr. Tərifləyərsən, tərifləyərsən, çox xoş gələr. Birdən o da özündə etiqad edər ki, gerçəkdən mən beləyəm. Təşəbbürə çevirəm. O beləyəm hissi ona qapılarsa o insan, onun altında əzilərsə o insan, elə ölümü oradan başlayacaq o insan. Çox təşəkkür edirəm, minnətdarım. Bizə ayrılan zaman bitdi, sağ olun. Allah razı olsun, xanım redaktor. Rəbbim İnam komandasına, Space televiziyasını, Azərbaycan dövlətini, Azərbaycan xalqını qorusun. Ağa mənim, çox sağ olun. Yenə gəldiniz. Sözün əqi mənasında, İslamın doğru həqiqətlərini insanlarımıza çatdırma işində bizə yardım etdiniz. Allah da ailəcə sizə hər zaman yardım etsin, sizi sevsin, sevindirsin. Təşəkkür edirəm sizə, minnətdarım. Yaxşı ki, varsınız bu məmləkətdə. Əziz İlham sevərlər, sonuna qədər bizi izləyənlər, izləməyənlər, bütün xalqımız, Allah Taala sizlərdən razı olsun. Canımız qüdrəti əlində olan, zülmət qaranlıqları Allı şəfəqin nuruna qərq edən, hər iki cahanın mütləq sahibi olan Allah-u Teala, Azərbaycan xalqının, Azərbaycan dövlətinin düşmənlərinə bir an olsa belə fürsət verməsin. Allah-u Teala barıt qoxuyan səngərlərimizdə bizlərin keşiyində duran qəhrəman ordumuzun zabit vəskərlərini ani əcəldən, ani ölümdən, qəfil düşmən gülləsindən hər an mühafizə edərək öz əmanətində saxlasın. Əziz inamsevərlər, inşallah növbəti cümə eyni vaxtda, eyni məkanda sizlərlə görüşmək dualarımla ayrılıram. Allaha əmanət olun. Uca və əziz Allah canımız, can Azərbaycanımızı qorusun. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.